Salam Azərbaycan, mən Maksim Mahmudov, bugün vacib məqamlardan birinə yenə toxunacağım. Hamı bilir ki, bu günləri Tofiq Yağıblunun məhkəməsi oldu və ona prokuror ittihamçı 4 il 6 ay iş oxudu. Bu başlıq bunu saxlayaq belə. Gəlin qaydanın 2015-ci il 11 iyunla. Nə olmuşdu 2015-ci il 11 iyunla? Hamı bilir ki, ilk Avropa olimpiyonları Bakıda keçirildi. Həmin vaxtı bu Moskovski prospektdə idmançıların yaşadığı yerdə Olimpiya şəhərciyində böyük bir hadisə baş verdi. Nə hadisə? Həmin vaxtı yenə Eldar Mahmudov Oğraş şərəfsiz tam nəzarətində götürmüşdü. Mən niyə görə Tofiq Yağıblunun məhkəməsini bura bağlayıram? Özünüz analiz edersin, əziz izleyiciler. Deməli, Ziya Məmmədov o vaxt ona getirdiği Bush avtobus şirketleri, hamı bilir ki, o vaxt xaricdən gələn idmançıları aparıb götürürdü. Yollar tam bağlanmışdı. Həmin gün, ayın 11-i, səhər saat 9:30-da Ziya Məmmədovun şirketinə məxsus olan Hüseyin Məmmədov idi, nə idi onun qohumunun böyüklüğü sayəsində avtobus Avstriyadan Azərbaycana idmana gələ 3-15-18 yaşında olan qızları amansız zəsinə pravası olmayan, sürücü vəsiqəsi olmayan bir sürücü bu 3 dənə qızı diqqətlə baxın, mən nəyə gətirəcəm? 3 dənə qızın üstündən toyuq kimi keçdi. Hamı bilirdi ki, o vaxt daha Eldar Mahmudov demişdi ki, Eldar Mahmudov bu işi nəzarətini, tam nəzarətini öz üzərinə götürmüşdü. Deməli, bu qurma oyunuydu. Diqqətlə qulaq asın. Mən sizə bir video göstərəcəm. Bir video göstərəcəm indi isə, əziz izləyicilər. Bu necə ola bilər? Əgər Tofiq Yağıblu sadə bir DTP, yəni 107 ilə Toyota markalısı ilə bugün bir bu videoya baxın. Həmin vaxtı avtobus cəmaatın üstündən necə keçdi? Mən niyə bunu göstərirəm? Həmin vaxtı bu avtobus bu cəmaatı 3 dənə idmançı qızın üstündən keçəndən sonra Dərhal, həmin 3 dənə Avstriyadan olan sinxronlu üzgüçləri dərhal Avstriyada aldırdılar və böyük qalmaqala səbəb oldu. Bütün dünya onun haqqında yazırdı. Tofiq Yağıblu, mart ayında səhv eləmirəmsə, yalandan şərhlədilər onu, güya maşınla 07 ilə toqquşan vaxtı belə bir çıxıb sporlaşıb eləyib, buket buna şərh böhtan Azərbaycanda olduğu kimi hazır idi. Deməli, o vaxt 2015-də həmin bu Avstriya kəndində bu belə böyük hadisə olur. Avtobus şoförünün pravası olmur, içkili vəziyyətdə olur. Bütün dünyaya səs salır və Azərbaycandan tezbazar çarterini təyyarə tutulur və göndərirlər həmin idmançıları öz dövlətinə müalicə eləməyə. Və Azərbaycan dövləti 500 min 1 euro 1 milyon 1 euroda həmin hadisəyə görə, bax, o qızda şikəst olur. Mənə şəkilləri, o qızda belə şikəst olur, pul ödəyir. Həmin vaxtda həmin sürücüyə nə qədər iş verildi? Bir öyrənin də. 3 il icbari. Halbuki bütün dünyaya qalmaqala səs olmuş həmin o cinayətə. Mən demirəm, həmin adamın adı Vəli Əhmədov sürücü. 3 il iş aldı. Niyə görə? Çünki həmin vaxtı həmin oranın nəzarətinə köhnə MTN çetesi Eldar Mahmudov bunu qəssən törətdirmişdi. Bunun üstündən bir valına kimi Azərbaycana yayıldı, götürdülər. Bugünkü gün Tofiq Yağıblunun məhkəməsi gedir. O sporlaşıb da, o da, o qədər adam ölməyib ki, adam güllələməyiblər ki, Tofiq Yağıblı bu beqeyrət oğraş şeytan şükürün batısının oğlu kimi bağda çıxardı, bıçaq işlərə bıçaq vurmadı ki, ölümünə bir ildən bıraxdılar. Olub-olub da, bu iki gün hakim. Mən üzümü tuturam hakimə. Nərman Mehdiyev, sən Oğraşın gelindən əmələ gəlmişsən. Ramiz Mehdiyevin qardaşı oğlu. Bədbəx.
Ama bir göstereceğim sana. Ay bədbəxt. Əmvim bu insaba 40'ı yok. Götünə də təpik vurublar. Əmin ya Ermənistana qaçacaq, ya qaçacaq Rusiya. Ay bədbəxt hakim. Sən sədirliyə edirsən. Ay oğraş. Ramiz Rızayev. Bu Ramizler elə dövlətdə işləyən Ramizler. O kadar çox Ramizler belə pisar birdən ağzından. Bugünkü gün hakimiyyətdə iqtidarda işləyən Ramizler. Hamısı elə bir oğraş, bir şərəf, bir namus olur. Ay kişi, Nərman Mehdiyev, ağın olsun. Bu zakaza gedmə, sənin başındasınız. Elə bilirdin ki, oğraş əmin qalıb dalında deyəniniz, dalında deyənməyisi. Oğraş əmin öz canının hayındadır. Güclən 83 yaşında oğraş balaca oğlu Teymuru da götürüb qaçacaq. Ay şərəfsiz, ay Nərman Mehdiyev oğraş be qeyrət hakim. O vaxt o boyda işə, o boyda həmin 2011-ci ildə işə Vəli Əhmədova 3 il icbari iş verdilər. Ay be qeyrət köpəy oğlu, sənin prokurorun ciddi rejimli 4 il artıq oxuyur. Oxuyar da ay Nərman. Bir qardaşın da Telman Mehdiyev. Bundan demək lazımdır. Azərbaycan Respublikası kömrü nəqliyyat baş kömrü idarəsində podpolkovnik. Elə bil bu vəzifələr sizlərə yazılır. Adi bir Mehdiyevlər. Gəlin bundan danışaq. Adi bir Mehdiyevlər. Ramiz Oğraş orada qızı alim, kürəkəni deputat, oğlu general mayor, qardaşının oğlu biri məhkəmənin sədri, biri kömrü idarəsi sizin adınızı yazılıb. Ay bədbəxt köpəy oğlu. Heç olmasa bu günləri prokuror oxuyub, prokuror 10 ildə oxuya bilər. Sən qərar çıxanda, onda isə 8-9 ay Tofiq Ayqulu yatıb da, azad elə, vallah bu dəqiqə hərə öz götün hayındadır, sənin başındasınız. Bunu mən sənə deyirəm. Özüm isə ki, mən tarixəm, hər şeydə, hamını da gözəl tanıyıram. Ay şərəfsiz köpəy oğlu, ay zakazdan işləyən hakim və ona qulluq edən prokuror iddiaçı. O boyda 3 nəfəri dövlətə 500 min 1 euro, 1 milyon 1 euro ziyan vurdular. Nə var, nə var, Eldar Mahmudov o vaxt nəzarət edirdi bu Olimpiya şəhərciyinə. 3 il icbari ilə pravasız sürücü, bir də videonu qoyacam, baxın əzizləcər, həmin o pravasız sürücüyə diqqətlə baxın, cəmatın üstündən necə keçir. Tofiq Ayqulu belə eləməyib ki. Belə elədi. Tofiq Ayqulu belə eləmədi ki. Görün necə soram, həmin qız şikəst olur. Milyon yarımda təzminat verirlər. Milyon yarımda bu qıza Avstriya 18 yaşında qıza təzminat verirlər. Tofiq Ayqulu deyir, lap tak şey eləməyib. Lap eləyib sporlaşıb. 4 il 6 ay iş oxuysan. Amma bu həmin bu sürücü o dəstəyə birinə 3 il verdilər, birinə 4 il verdilər. 6 aydan sonra bıraxdılar. Bax, budur sizin dövlət. Budur sizin diktatura rejim. Buradan üzümü tuturam həmin Nərman Mehdiyevə. Abbe qeyrət. Sizin qanınız oğraş qanı oldu be hamımızın. Qanunla qərar çıxar. Bu şəri, böhtanı Tofiq Ayqulluya yapışdırma. O yazıq onda ömrü boyu xalqın üzvatından gedib strokunu çəkib də. Əzizlər, yenə ağzımdan nalayıq sözlər çıxdısa hamımızdan üzr istəyirəm. Bu uğraşlara, bu bir qeyrətlərə, bu götürənlərə bu söhüşlər lazımdır. Sağ olun.